Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aparıcı Xoşqədəm Hidayət qızı məhkəməyə verilib. Baku Viz, Pravda Aza istinadən xəbər verir ki, onun barəsində Bakı Apellyasiya Məhkəməsinə xüsusi ittiham qaydasında apellyasiya şikayəti daxil olub. Məlumatda qeyd edilib ki, Xoşqədəm Hidayət qızı ilə birgə Müşki Ağakişiyeva da məhkəməyə verilib. Hər iki şəxsin Cinayət Məcəlləsinin 147.2 maddəsi ilə ittiham olunması tələb edilib. Birinci instansiya məhkəməsində onlarla bağlı müvafiq hökum çıxarılıb. Daha sonra hökumlə bağlı Bakı Apellyasiya Məhkəməsinə müraciət edilib. Şikayət hakim İbrahim İbrahimlinin icraatına verilib və araşdırılmağa başlanılıb. Xatırladaq ki, daha əvvəl Xoşqədəm Hidayət qızı Vəkillər Kollegiyasının üzvü Bəhruz Bayramovun müraciəti ilə Cinayət Məcəlləsinin 147.2 maddəsi ilə xüsusi ittiham qaydasında məhkəməyə verilmişdi. Vəkil aparıcının efirdə təhqiqat və ya ibtidai istintaq məlumatlarını yaymaqda ittiham etmişdi.